videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. 2021-ci ildə 110 min nəfər Ermənistandakı doğma yurdunu tərk edib. Axaraz xəbər verir ki, bunu Ermənistan blokundan olan deputat Vahe Akopyan deyib. Onun sözlərinə görə Ermənistandan olan miqrasiya kosmik göstəriciyə çatıb. Deputat Zəngəzur vilayətindən ciddi emiqrasiyanın başladığını bildirib. Ən böyük emiqrasiya bu vilayətdəndir. İnsanlar çarəsizcəsiz öz yaşayış yerlərini tərk edirlər. İrəvan və Bakı Rusiyanın vasitəçiliyi ilə Gorus-Qafan yolunda problemin həll üçün danışıqlar aparır. Axaraz xəbər verir ki, bunu Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryan deyib. Biz bu məsələni bütün səviyyələrdə qaldırırıq ki, problemi tez həll edək. Bu məsələni Rusiyadan olan tərəfdaşlarımızla və Azərbaycan tərəfi ilə müzakirə edirik. Danışıqlar problemin həlli istiqamətində aparılır deyə o bildirib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.